Neynirsən? Görmürsən mən gedirəm bu zolağla. Üstümə nə çıxırsan? Nəyi görürsən, niyə üstümə çıxırsan? Niyə üstümə çıxırsan? Da görürsən, niyə üstümə çıxırsan? Sonra da deyirlər ki, motosikllar belə sürdü, elə sürdü. Və bunun dərdindən mən Dərnəgüldə filtrlənmə eləyirəm. Valla billahi neçə vaxtı, ümumiyyətlə demişəm də, mən bu söhbəti daha əvvəlki motovlogda eləmişdim. Demişdim ki, yəni, mənim heç kimdən işim yoxdur da, mənim nəyim lazımdır, kimsə çəkim, paylaşım, nə bilim, hər dəfə özümə bir bəhanə axtarım, nə bilim, intriqa yaradım filan. Fakt odur ki, yəni görünür də, bax neçə vaxtı bu şeyləri, yəni Dərnəgüldə düzgün hərəkət məsələsi filan, yəni neçə vaxtı ona fikir vermirdim, onsa neçə vaxtı tıxacı idi, yəni normal hərəkət axını yox idi deyə, mən filtrlənmə eləyirdim Dərnəgüldə. İndi kimsə deyəcək ki, özün qayda qanunundan danışırsan, amma özün qayda pozursan, bəli pozuram, bilə-bilə pozuram, yəni filtrlənmə Azərbaycanda qadağandı qanunla, mən onu dəqiqləşdirdim, yəni əvvəllər tam dəqiq olaraq heç yandan tapa bilməmişdim mən o maddəni filan, amma belə dəqiqləşdirdim, yəni məlum oldu ki, filtrlənmə qadağandı əslində bizdə. Yəni olmaz, tıxac və sıxlıq vaxtı avtomobillərin arası ilə hərəkət etmək olmaz. Mən bunu bilirdim və bilə-bilə də eləyirəm. Bax, görürsünüz, bu boyda tıxac var. İndi bu hissədə belə böyük bir tıxac var. Belə böyük bir tıxacda mən ilişib qalmalı deyiləm. Mənim düşüncəm budur. Yəni, mən özümün vaxtıma qiymət verən insanım. Yəni, mənim vaxtım mənim üçün çox dəyərlidir. Ona görə mən, bəli, eləyirdim. Özüm qaydanı pozurdum. Yəni, filtrlənməni eləyirdim. Amma təbii ki, o da müəyyən bir qayda çərçivəsində olurdu. Yəni, necə gəldi, hardan gəldi, keçim, gedim filan məsələsi olmurdu. Onun da bir müəyyən bir qayda qanunu var filtrlənmə eləməyin. Mən o qayda qanununa riayət eləyirdim təbii ki. İndi məsələ nədir? Məsələ budur ki, baxın, neçə vaxtı mən bu yolu gedib gəlirəm artıq. Yəni, bu bir deyil, iki deyil də. Neçənci dəfədir artıq maşın gəlib üstümə çıxır. Yəni, bilə-bilə göz görə-görə üstümə çıxır. Adam deyir ki, mən səni görürəm. Ay, görürsən, sən nəyə görə mənim üstümə çıxırsan da? Bax, səbəb nədir də? Mən səni yol verməyə məcburam. Bəlkə bu yolu sən pulunu vermisən, behini vermisən, almısan yolu. Hamıya da tapşırmışsan ki, mən gələndə mənə yol verəcəksiniz üstünüzə çıxsam da. Mənim xəbərim yoxdur bəlkə o söhbətdən. Yəni, nədir də? Məqsəd nədir də? Neynəmək istəyirsən də? Nəyə görə mənim üstümə çıxırsan? Səbəb nədir? Normal öz yolumu gedirəm. Orta zolaqla gedirəm. Sol zolaqda da deyiləm, sağ zolaqda da deyiləm. Orta zolaqla gedirəm. Normal qaydada öz yolumu sakit-sakit gedirəm. Qarşımda avtomobil var. Hərəkət axınının sürətinə uyğun sürətdə gedirəm. Nosuz Ziyabinyalı prospektində sürət həddi 90-dır. Mən görürəm ki, qabaqdakı gedir 60-dan, 70-dən, amma tıxac deyil də, yəni gedir, yenə də gedir, asta-asta olsa da gedir. Mən ona görə hərəkət sürətimi ona uyğun tənzimləyib, onun arxasınca gedirəm. Sən nəyə görə gəlib sağdan sola, orta zolağa mənim üstümə çıxmalısan? Nəyə görə? Yəni, səbəb nədir? Dönmə işığını yandırmısan deyə, mən sənə borcluyam. Yox, dönmə işığını yandırmısan, vəssalam da yol sənədir də. Ürəyin hara istəyir, sox maşını. Yəni, beynində, zərrə qədər də olsun bir dəraki olan insan olsa, başa düşər də bu məsələndə ki, eləmək olmaz da, düzgün deyil, hörmətsizlikdir. Birinci, özvə hörmətsizliyidir. İkinci, kənardakılara hörmətsizliyidir. Əslində, tərsinədir. Birinci, kənarda sonra özvə hörmətsizliyidir. Amma bu adamlar o qədər eşşəkdilər ki, bax, indi o boyda yaşlı başlı insandır da, belə deyim də, indi onun da övladı var, nəvəsi var bəlkə də. Yəni, bir elin axsaqqalı sayılacaq insandır da, bu bir elin axsaqqalına yaraşan hərəkətdir bu, yox. Axsaqqal deyilən insan, yəni bizim anlayışımızda, bizim Azərbaycan anlayışında axsaqqal deyilən şəxs elə ağır, elə hərəkəti ilə digər insanların nümunə ola biləcək bir şəxsdir ki, axsaqqal sözü o qədər ağır bir sözdür ki, əslində. Yəni onu başa düşmürlər. İndi hər yoldan kəsən çaqqalı axsaqqal deyirlər. Ona görə də belələri düşüb yollarda hər xırda məsələdə özünə haqq qazandırır ki, yox, mən səni, mənə deyir, mən səni görürəm. Kör da deyilsən də, görürsən sən məni. Sən məni görə-görə yaxşı üstümə niyə çıxırsan adama? Deyirlər. Deyirəm, bir soruşurum özü. Deyirəm ki, üstümə niyə çıxırsan mənə görürsən sən? Ağzını büzür. Ağzını büzür mənə, qız kimi. Sənin axsaqqallığın, sənin nə bilim, mənliyin, sənin başqalarına nümunə olmağın harada qaldı? Məsələn, budur Azərbaycanın yaşlı nəsli. Yəni, belə olmalıdır. Hamı şikayət eləyir cavan nəsildən, hamı şikayət eləyir, ay nə bilim, TikTokda belə şeylər elədilər, falan yerdə elə elədilər. A, bu sizin yetişdirdiyiniz nəsildir də bu. Bunu siz yetişdirmisiniz də. Bu özündən göbələk kimi törəməyib ki, hardan
sonra bu sizin övladlarınızdır, sizin nəvələrinizdir, sizin və yaxud da eyni yaşıtlarınızdır, sizin ətrafınızda olan insanlardır. Yəni bu havadan gəlib düşməyib bizim ölkəmizə. Bunu da siz eləmişsiniz. Sonra da şikayət edirsiniz. Siz özünüzə birinci baxın. Gedin güzgüdə birinci özünüzə baxın. Ondan sonra şikayət edin. Yolda özünü düzgün apara bilməyən, yol mədəniyyəti olmayan, ümumiyyətlə mədəniyyəti olmayan, yol mədəniyyəti deyilən bir şey yoxdur. Əslində elə birbaşa mədəniyyətdir. Mədəniyyət elə mədəniyyətdir. Yəni yolu, nə bilim, evi, çölü, bayrı olmur. Mədəniyyəti olmayan insanın cəmiyyətə verəcəyi, axsaqqal kimi verəcəyi nümunə nə olacaq? Heç nə. Və belələrini paylaşmaq lazımdır və belələrini ifşa eləmək lazımdır. Başqa cür mümkün deyil, qardaş. Bəlkə özü olmasa da ətrafındakılardan kimsə görər, utanar, ona bir irad bildirər, deyər ki, axsaqqal eləmə də belə də, düzgün eləmirsən axı. Maşınla olsam vecimə deyil, amma maşın sürə-sürə 1000 dəfə olur, gəlib üstümə çıxırlar, heç vecimə dalmıram. Motosikletlə də yox da, abi görürsən ki, bu zibilin üstündə mən çöldə, yəni açıqdayam da, havadayam. Bir dənə sən mənə toxunsan, ya nəsə olsa, ya külək məni vurub sənin üstünə çıxıbsa, mən bədbəxt olacağam, mənim bütün həyatım sönəcək. Qolum qılçan sınacaq, nə bilim, zədələnəcəm, pis günlə qalacağam. Başa düşmürlər də, yəni qanmırlar, qanmazdılar çünki. Mənə desəydi ki, səni görmədim bağışda və yaxud da ki, səni görə bilmədim də, yəni güzgüdən görünmədi filan, yenə deyərdim, problem yoxdur, buyur gedib. Mənə dedi, mənə özümdən çıxardan oldu, yəni mənə deyir ki, mən səni görürəm. Mən görə-görə üstümə çıxırdı. Yəni bu insan üzümə deyir ki, mən səni görürəm, vecimə deyirsən də çıxacam sənin üstünə də, yəni tapdayacam səni. Mənə nə vecimə? Deyir mən səni görürəm. Desəydi ki, görmürəm. Vallah billah yəni heç nə deyən deyiləm. Çünki olur da, yəni görmürlər. Yəni normaldır. Maşın sürəndə maşın sürücüləri, motosiklistləri görmürlər. Halbuki mən düz zolağın ortası ilə gedirəm, amma yenə də. Desəydi ki, görmürəm, yəni heç bir problem yox idi mənim üçün. Deyərdim ki, görmədin, eyb yoxdur. Yəni ehtiyatlı ol və salam. Sağ ol, xoş getdin. Üzümə deyir ki, mən səni görürəm. İşə bax da səndə. Hər cürəsi ilə rastlaşırsan gündə. Deyirsən ki, fəsələ və səlam, yəni bu ilə limitim doldu. Təzə növ şeylərlə rastlaşmayacam, amma görürsən ki, yox, yox. Yenə də çıxır qabağıva. Yəni maraqlı şeylər çıxır qabağıva. Səhər-səhər yola çıxırsan ki, bugün normal qaydada, asta-asta sakit gedəcəm, işimi görəcəm, qaydacam. Vəssalam, mənə heç lazım deyil. Çıxırsan yolda, bayaq indi o videonun əvvəlində qoyacam. Qəşəng sağ zolaqla, sonra orta zolağa keçdi də. Orta zolaqla özüm üçün qəşəng asta-asta gedirəm də. Yəni qabağımdakı maşına baxıram, sürətinə uyğun, ara məsafəsini saxlayıb gedirəm də. Yenə qovuğa gəlir birisi çıxır, bütün əzəblər vükürlüyür də, adam bilmir neynəsin. Neynəyəsən də, həmin vaxt özdə o mənə deyəndə ki, mən səni görürəm. Mən istədim onu vurum gözüksün, sındırım, yəni o qədər mənə əsəb gəldi. Mən heç vaxt elə şey eləməmişəm, eləmərəm də yəni, heç vaxt. Amma yəni o qədər əsəb gəldi ya mənə, yəni özüm indi fikirləşirəm. Görürəm ki, yəni dəhşət bir şeydir də. O söz mənə necə təsir elədisə ki, deyir mən səni görürəm. O, yəni o sözlə mənə elə bir əsəb gəldi ki, istədim onu vurum gözüksün, sındırım. Nə bilim vallah, nə deyim. Nəysə. Deyindirməyin də mənə, bax, deyinirəm, yarım saat söhbət edirəm, danışıram. Bir dənə başıma hadisə gəldi, oturacam, görürsən, 6-7 dəqiqə həmin söhbətdən danışacam. Eləməyin də, çənə deyanmır axı, çənə açıldısa gül kimi sakit-sakit, sürə-sürə gəlirdim də işimə. Çənə açıldısa deyanmayacaq. İndi başladım, görürəm ki, indi fikir verirəm, görürəm, deyanmamışam. Dəqiqə kirtən bura danışa-danışa gəlirəm, bəlkə də bir 6-7 dəqiqə olar.